Bismillahirrahmanirrahim. Böyük Allah'ın adıyla ve yadıyla əz hörmətli tamaşaçılar. Salam, hər vaxtınız xeyir olsun. Oruz namazınız qəbul olsun inşallah. Ramazan ayının çox gözəl ləhzələrin, çox gözəl anların yaşayırıq. Elhamdülillah Rəbbil aləmin ki Allah bu tövfiqi bizə verdi. Bu ildə Ramazan ayını dərk etdik. Allah'a çox şükürlər olsun. İlahi süfə verilişində sizə bu gözəl anlarda təqdim edirik. Allah inşallah əməkdaşlarıma da, mənə də, əziz prodüserimizə də inşallah qüvvət versin ki, bundan da artıq gözəl sujetləri, gözəl ləhzələri sizin için təqdim edək inşallah. Əziz tamaşaçılar, dediyim kimi, əgər ilahi süfə verilişinə video, şəkil və başqa materialların yayımlanmasını istəyirsinizsə göndərmək, istəyirsinizsə mütləq bizə göndərin və sizin nümrəniz bəlkə də qeyd olunaraq bizim verilişimizdə yayımlanacaq və ilahi süfrəsinə aid olan nümrəni də sizə elam edeyim 0098 903 479 07 92 bizim verilişimizə aid olan nümrədir. Çox minnətdaram ki, bugün də bizim verilişimizi seçib və ilahi süfrə verilişinə baxırsınız. Çox minnətdaram. Allah sizə yar olsun, Allah sizi qorusun. Bir balaca sujeti görək, siz göndərdiyiniz materiallardan bir baxaq. Sonra yenə də sizin qullarınızda olacaq. Buyurun. Biz çox günahlarımızı qəflət ucubadından edirik. Nəinki bilməməzlikdən. Bəli, sual çıxa bilər ki, həmən qəflətdən necə qurtula bilərik? Qəflətdən qurtulmaq üçün hədislərdə bizə bir neçə yol deyiblər. Onlardan biri budur. Hədislərdə var, buyurulur, kim namazını əvvəl vaxt qılarsa, İmam Baqir əleyhissalam buyurur, fəsəllaha li vəqtiha fəleysə haza minəl qafilin. Çalışın namazlarımızı əvvəl vaxt qılan. Xüsusilə Ramazan ayında tövsiyəm. Namazlarımızı əvvəl vaxt qılaq. Namazlarımızı əvvəl vaxt qılsaq, həmən əvvəl vaxt qıldığımız namaz səbəb olur ki, biz qəflətdən qurtuluruq. Qəflət ucubatından etdiyimiz günahlardan qurtuluruq. Mən hətta bunu deyim sizə, gün ərzində insanın etdiyi günahları bölsək, 90% deyərdim qəflətdəndir. Bu qədər mühüm məsələdir. Qəflətdən qurtulmaq istəyirsinizsə, İmam Baqir əleyhissalamın sifarişidir, o da budur. Namazlarınızı əvvəl vaxt qılın. İkinci hədis deyim sizə. İkinci əməl söyləyim sizə. İkinci əməl yaxşı işlər görməkdir. Əziz Peyğəmbərimiz buyurur, Ya Əbazər, həmmə bil həsənə. Ey Əbazər, çalış yaxşı işlər gör. Yaxşı iş səbəb olur, biz qəflətdən qurtuluruq. Övlad evdən çıxdıqda, dərsə getdikdə, işə getdikdə, nə yaxşı olar anasının bir dənə əlindən öpsün. O da bir yaxşı əməl. Həmən yaxşı əməl gün ərzində bizi qəflətlərdən qurtarar. Və digər yaxşı əməllər seçək, onu icra edək. Gün ərzində heç olmasa 2 dənə, 3 dənə yaxşı əməlimiz olsun. O əməl bizi qəflətdən xilas edər. Və digər üçüncü məsələyə toxunum ki, o da bizi qəflətdən xilas edər. O da davamlı şəkildə zikr etməkdir. Hədisdə var, buyurur, Əl-Əl-Əs-Salam buyurur, buyurur, bi dəvam zikrillah təncabul qəflə. Əgər Allahı davamlı zikr etsəz, davamlı zikr etsəz, daim xatırlasaz, daim xatırlamağın xüsusiyyəti budur ki, o daim xatırlama bizi qəflətdən xilas edir. Baxın, 3 dənə əməl söylədim, nə gözəl. Namazımızı əvvəl vaxt qılaq, yaxşı əməllərin yiyəsi olaq və davamlı Allaha zikr edək. Bunlardan birini seçək və həyatımızda icra eləyək. İcra edək ki, qəflətlərdən qurtulaq və sonda belə buyururuq. Və əfu ənni, ya afiyən ənil mücrimin, Allahım, əff et məni, bağışla məni. Nə gözəl danışır bəndə burada Allahla. Əff et məni, yəni birinci Allahın hüzurunda özünü günahkar görür. Yəni günahkaram, əff elə məni.
Ve daha sonra sanki Allah'a bir sözü var. Va'fu anni. Çünkü niye sen bana affet? Çünkü bir affeden var, o da sensin. Bəli, əziz dostlarımız, çox minnətdaram Ramil qardaşımız, Hacı Ramil ağa ki bu gözəl söhbətlərini tamaşaçılarımız bizə göndəriblər və biz də faydalandıq. Mən istəyirəm bu hissədə, necə deyirlər, siz göndərdiyiniz mesajlardan neçəsini oxuyam sizə. Son nömrələri 10-73 bizə yazıblar ki, salam əleyküm, oruc namaz qəbul olsun inşallah. Səhər TV-nin bütün əməkdaşlarına dərin minnətdarlığımı bildirirəm gözəl verilişlərə görə. Sizə də çox minnətdar ki, bizim verilişə baxırsınız. Bəli, son nömrələri 75-01 bizə mesaj göndəriblər, oruc namazı qəbul olsun buyurublar. Sizin de oruç namazınız kabul olsun inşallah. Son nümreleri 50-80-74. Yine de bize bir şekil çekip gönderebilir. Hazreti Ali aleyhissalatu vesselamın hakkında çok minnettarım. Ve bir neçe sual verebilir ki inşallah değerli konağımızdan sormalıyam onları. Çok minnettarım sizden. Ve İran'dan da bir kardeşimiz son nümreleri 0322 Cenab Hamid Hassas bize mesaj gönderebilir ve teşekkür edebilir emektaşlarımızdan. Ben de sizden teşekkür ederim. Allah inşallah sizden razı olsun. Değerli dostlarımız, İstidiyamızda bir değerli, nurlu, səfalı qonağımız var. Hazreti Hüccətül İslam Əl-Müslümin Hacı Cəfəri ki, keçən günlərdə də qonağımız olmuşdular və bir gözəl hədisi başlamışdılar ki, sizin qulunuza təqdim edəcəm ki, onu davamlandırsan inşallah. Təqdim edim sizə Hazreti Hüccətül İslam Əl-Müslümin Hacı Cəfəri. Hacı salam, hoş geldiniz. Selamun aleyküm ve rahmetullah. Memnunum. Bismillahirrahmanirrahim. Ben de selam arz edirəm sizin xidmətinizdə ve bütün tamam o kəsləri ki Azərbaycan dilində danışırlar ve bizi görürlər. Hamısına selam arz edirəm. Oruç namazları da inşallah kabul olsun inşallah. Sizin de oruç namazınız kabul olsun. Hacı, o sualları mən sizden soruşum. Onları cavablandırın inşallah. O hədisi davamlandırır inşallah. Buyurublar ki, Ramazan ayında çinməyin nə hükmü vardır? Ərz olsun, xidmətim var ki, çinməyin heç işgali yoxdur. Fəqat bir moriddə işgal olur. O da budur ki, dənizdə ya çayda çiməsən istəxirdə ki, tamam bədənin aparasan suyun altına, başın aparasan suyun altına, onda oruç batıl olar. Amma bundan qeyr işgal yoxdur. Çox güzel. Buyurublar ki, şəkər xəstəsi oruç tuta bilər Ramazan ayında yoxsa? Qalib onun o dərsədi xəstəliğine, bəzi adamlar var tuta bilirlər, davam edə bilirlər. Bəziləri də var ki, xəstəliğin çoxaldır ya davam edə bilmir, ya həkimlərinə əkidən tövsiyə edib ki, hətmən tutmayın, onlar tutmasınlar. Vəli o kəs ki, özü görür, davam edə bilir, yəni orucu davam edə bilir. Xəstəliğinə çoxalmır, artırmır, irad yoxdur, tuta bilər bəli. Çox güzel. Üçüncü sual budur ki, şəkər xəstəsinin qan almağı haqqındadır. Deyir ki, istir qanının şəkərin yoxlasın, necədir, qan almaq zorundadır da. Bəli. Bunun bir problemi var. O da xeyr, heç problem yoxdur onu da. Çünki biz demişik ki, neçədən əzad orucu batil elə. Müşəxəstə qan almaq damardan, hala test üçün ya məsələn onu yoxluya, irad eləməz, orucu irad eləməz. Yəni oruç tuta bilər və oruç adam eləyə bilər bu işi görsün. Çox gözəl və sonuncu sualda İğne hakkında da iğne vurabilirler Ramazan ayında ya yok? Bəli, iğne de eğer bu iğne damardan olsa, damardan olsa Ayetullah-ı Uzma İmam Xamenei buyururlar ki olmaz. Bəli, əzulani olar,
Ve bu iğnenin de o içindeki vitamin olmuyor. Yemek için olmuyor, güçlendirmek için Çok güzel. olmuyor. Gıdalandırmıyor diyebiliriz. Derman için ola irade yoktu. Böyle onlarda irade olur. Ama Ayetullah Lozma Ağa-i Sistani mutlak iğne vurmağı caiz bilir. Bir defa oruç tutup, Hiçbir problem böyle yok. hiçbir problemi yoktu. Eleyebilir o iğneden istifade edersin. Çok güzel. Hacı abi hırdaca sujeti görək. Sonra Böyle sizden nasıl? inşallah hadisi devam edelim. İnşallah. Aziz tamaşaçılar buyurun. Hazret Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem buyurur. Mâ veledun bârrun nazara fî kulli yevmin ilâ ebeveyhi bir rahme. İlla kâne lehu bi kulli nazratin hüccetun mabrûre. Ata anasının yüzüne mahsus muhabbetle bakan salih evladın her bir bakışına Allah Teala bir kabul olunmuş hac merhamet eder. İmam Sadık aleyhisselam buyurur, Birrul valideyni min husni ma'rifetil abdi billah. İz la ibadete esra'u buluğan bi sahibiha ila radiyallah. من حرمة الوالدين المسلمين لوجه الله تعالى Valideynlerine karşı merhamet Allah'ı layıkınca tanıyan bendenin nişanesidir. Çünkü hiçbir ibadet Müslüman valideynlerin hürmetini saklamak kadar insanı Allah rızasına tez çattırabilmez. İmam Bâkır aleyhisselam buyurur, ثَلَاثٌ لَمْ يَجْعَلِ اللّٰهُ عَزَّ وَجَلِّ اَحَدٍ ف۪يهِنَّ رُخْصَةٍ اَدَاءُ الْاَمَانَةِ اِلَى الْبِرِّ وَالْفَاجِرِ وَالْوَفَاءُ بِالْعَحْدِ لِلْبِرِّ وَالْفَاجِرِ وَبِرُّ الْوَالِدَيْنِ بِالرَّيْنِ كَانَا اَوْ فَاجِرَيْنِ Allah Teala onlara karşı çıkmasına imkan vermeyen üç şey var. Yaxşı ve pis olmasına bakmayarak emaneti sahibine kaytarmak, yaxşı ve pis olmasına bakmayarak bir şəxsle bağlanılan əhde vefa etmek, yaxşı veya pis olmalarına bakmayarak ata-ana ile hoş rəftar etmek. Bəli, dəyərli dostlar, ilahi şifə verişinə baxırsınız, çox minnətdaram. Tamaşaçılarımızdan soruşmuşdular, sual etmişdilər ki, bu Səhər telekanalının frekansları barəsində sabahdan inşallah, yəni mayın 7-sindən, bəlkə də sabahdan deyə bilirəm ki, frekanslar dəyişiləcək. Diqqət edin, bu digər vaxtlarda Səhər telekanalından alt yazılara çox diqqət edin. Və bizim də intizarımız budur ki, siz tamaşaçılarımızdan digər mümin bacı qardaşlarımıza da məlumat verəsiniz bu barədə. İnşallah sabahdan da bizim verilişimizə və digər verilişlərdə inşallah baxsınlar və izləsinlər inşallah. Qonağımız Hz. Türkiyyətül İslam Əl-Müslimin Hacı Cəfəridir. Hacı, siz neçə gün bundan qabaq bizə qonağı ediniz burada bizim ilahi şifə verilişində və Bir hədisə işarə buyurdunuz Hz. Musa ibn Cəfər əleyhissalatu vəssalamdan ki, Hz. Buyurmuşdular, əgər bir şəxs istəsə Allaha yaxınlaşsın, neçə şərti var? İki şərti gərəkdir ki, əməl edə və üç şərtdən də uzaq dura. Belə demək oldu ki, birinci şərti namaz idi ki, namaz haqqında çoxlu sözlər, hədislər və söhbətlər buyurdunuz və tamaşaçılar tərəfindən də əlhəmdülillah çox istiqbal oldu və buyurdular ki, namaz haqda yenə də inşallah danışaq. İkinci şərti buyurdunuz ki, atıya, anıya hörmət etməkdir.
burada sözümüz dayandığı ve sizden de istirəm ki inşallah devam edəs. Bəli, İmam Musa Kazım aleyhisselam buyurdular ki, Allah'a yaxınlaşmaq üçün bunlardan bir ayrı əməl, yaxıcı əməl tapa bilmərsiniz ki, bunlardan üstün olsun. Biri buydu ki, namaz idi ki, işarə olundu namaza və orada söhbət elədik keçənki bərnamədə. İkinci budur, buyurur ki, bir rol valideyn. Yəni, valideynə yaxçılıq eləmək. Bir, bu mənadır ki, yaxçılıq eləməkdir. Ata, anaya yaxçılıq edir insan. Namazdan sonra ikinci mərtəbədə və rütbədə bu dayanır ki, insan edə bilər, bu yolundan yaxınlaşsın Allaha. Mənə gəl cəzə buyursanız bir dənə bir şəxsi gəldi Peyğəmbər Girami İslamın yanına. Dedi ki, ya Rəsuləllah, mən hər nə cür günah fikir eləsən, mən o günahları əncam vermişəm. Və indi istəyirəm tövbə eləyəm və tez Allah mənim bu tövbəmi qəbul eləsin. Peyğəmbərimiz buyurdu ki, get atanayan yaxçılıq elə. Əvvəldə buyurdu ki, anam vardı, dedi xeyr. Dedi, bəs geçkinən ki, atayan sən yaxçılıq elə, bəlkə Allah tez sənin bu tövbəni qəbul eləsin. Bu adam gedirdi, Peyğəmbərin gözü doldu ağlamaq, yəni göz yaşına. Dedilər, ya Rəsuləllah, niyə sən ağlasın? Dedi, əgər ana olsaydı, tezdən yetişərdi. Hərçənd ki, ataya xidmət eləmək də adamı bu məqsədə tez yetirir. Xob, bu hədisdən və bollu hədislər varımızdır ki, bu fərmayışı ki, İmam Kazım aleyhisselam buyurur, ataya, anaya yaxçılıq eləmək, xidmət eləmək adam Allaha yaxınladır, təyid edir və gücləndirir. Ataya, anaya hörmət etmək mütləq Quranda da çox, dinimizdə də çox sifarişlər olubdur. Bunlardan bizə buyurasınız, Quranda nə işarələr gəlibdir? Quranda çox bu muriddə ayət var, vəli 4 dənə ayə müstəqim əslən bizə əmr eləyibdir buna. 4 yerdə gəlib və 4 dənə ayə. Mən bir dənəsini ərz edirəm və oxuram ləhzə. Buyur ki, qəza, Rəbbu ki, Allah təbudu illə iyyah və bilvalidəyini ehsana. Allahdan sonra heç kəsi siz pərəstiş eləməyin. Onun ikinci zadında buyur ki, atanayıza da siz neynəyin, xidmət eləyin. Çox önəmli məsələdir, Hacı ki, tohid məsələsindən sonra Allaha, yəni ibadət etməkdən sonra atıya, anaya hürmət etmək məsələsi qabağa gəlir. Bu neçə sahədən, neçə baxımdan olar ki, bu əzəmət bu xidməti yetirir, ehzanı yetirir ki, tohid məsələsindən sonra Allah müstəqimən atananın xidmətini buyurur. Bir tərəfdən də bizim ariflərimizin biri belə buyurur. Buyurur ki, tohid məsələsi özü çətin bir məsələdir. Adamın məqamı tohidə yetirə. Allahın məqamın, tohidin dərk eləyə bir miqdar çətin məsələdir. Bunun yanında gələk bir iş ola. Allah ona xatir bu xidməti ata-ananı qoyubdur ki, sən bu ata-ananı xidmət eləməklə o tohid məqamına yetişəsən. Yəni, tohidə yetirir. Və orada da ki, İmam Kazım aleyhisselam buyurdu, Allaha yaxınladır, həmin məsələdir. Yəni, kəsə yol demək. Əhsən, bəli, bəli. Bu yolun adam tezdən yetişir o məqamı tohidə və Allaha tanımaqlığına. Çox minnətdaram. Və bir dənə də hədis varımızdır, qeyrəz bu ki, atananın muridində. Bu da çox gənə o maraqlı bir hədisdir ki, adam vaqan təəccüb edir. Bir az da az deyilibdir bu hədis. Peyğəmbərimizdəndir, buyurur ki, Bəynəl ənbiyai vəl bar dərəcətən. Bir adam yaxcı olsa, yaxçılıq eləyən olsa, bununla Peyğəmbərlər bir dərəcədədirlər. Çox belə maraqlı bir zatdır. Adam gələ Peyğəmbərlə bir dərəcədə ola, özü buyururam, o kəsi ki, yaxçılıq eləyir, bu cürdür. Bir dənə də bu muriddə elə bir ayrı hədis varımızdır ki, dastan şəklindədir. Deyirlər ki, İmam Həzrəti Musa, Peyğəmbər Həzrəti Musa-yı Kərimullah, bir gün Allahdan, çünki Allahla təkəllüm edirdi, ona xatir edirlər ki, Musa Kəlimullah biləsinə, bəli. Xəbər aldı ki, behişdə mənim həmnəşinim kimdir? Məndən kim bir yerdə olacaq behişdə? Allah buyurdu ki, filan şəhərdə, filan məntəqədə, filan qəssabdır. Qəssab. O ki, qəssablıq edir. Həzrət Musa getdi, deyək ki, nə əməli var ki, mühüm əməldir ki, gətirib bunu Musa ilə bir dərəcədə, bir heçdə qərar veribdir.
Hazreti Musa getdi, bir cümlə xulasa baxdı, izlədi, gördü ki, xeyr, bu xas zəməlvi ki, bunu məsələn gətirə bu məqama, yoxudur. Dedi, hətmən evdə bir iş görür. Gəldi naşinaz ki, bunu tanımasın. Dedi, mən qəribəm, məni bir qonaq edəsin evdə. Apardı, qonaq elədi Hazreti Musanı. Yetişəndə gördü ki, bir dəfər, bu dedi ki, sən əyləş, mənim bir qoca anam var. Gedim bu anama yetişim gəlim. Gördü bu bir dənə qəfəsi yendirdi o zatdan, səqvidən. Gətdi aşağı, gördü bəli bu qoca anadır. Bunu xulasa yudu təmizlədi. Gətdi biləsən yemək verdi. Hətta yiyə bilmirdi. Ağzında bunu çeynirdi, yumuşadırdı. Bu yeməyi verirdi, bu ana yiyirdi. Gördü bu ana bir söz deyir. Bir söz deyir. Eşitmədi Hazreti Musa. Dedi o nə dedi? Dedi mən həmişə buna vaxtı ki, bucu yetişirəm. Bir dənə duvel evləmə. O dua da budur ki, Allah səni Musa ilə behişdə həmnişin eləsin. Orada Hazreti Musa buyurdu ki, anayın duası müstəcab olubdur. Mən Musayam, Allah mənə xəbər verib ki, sən məndən həmnişinsən. Ona xatir Peyğəmbərimiz buyurur ki, bəyin əl-ənbiya evəl bar dərəcədən. O adam ki, yaxçılıq edir, Peyğəmbərlərlə bir dərəcədə qərar tapır. O qəssab xasda məli yox idi, bir ibadət yola. Ki, önəmli ola. Amma o orada ki, ata-anasına və o qoca nənəsinə yetişirdi, gətirir Hazreti Musa ilə bunu həmnişin edir. Çox gözəl. Elə dörd yerdə buyurdunuz ki, Quranda. Bəli, həmin ayət dörd yerdə tohiddən sonra və bilvalidəyinə ehsana, ata-anayıza ehsan elə. Bir qısaca fasilə verək, haca. Nə gözəldir ki, Ramazan ayında yoxsulları, zəifləri yad edək və onları unutmayaq. Oruç tutana iftar etdirən onun qədər savab qazanar. Oruzlunun əcrindən də heç bir şey əksilməz. Nimətlər paylaşıldığı kimi xoşbəxtliklər də paylaşılsın. Üzlərdən təbəssüm əksik olmasın. Xoşbəxtlik hakim olsun dünyamıza. Unutmayın, Ramazan ayı sadəcə ac qalmaq deyil, verilən nimətlərə şükr etməyi öyrənməkdir. Ehtiyat sahibi insanları daha yaxşı anlamaqdır. Sahib olduqlarını başqaları ilə paylaşmaqdır. Ramazan ayı yaşadığımız dünyanı gözəlləşdirməkdir. Bu Ramazan gözəlləşdirək dünyamızı və dünyanı. Bəli, əziz tamaşaçılar, ilahi şifə verilişi davam edir. Haca, artıq azan vaxtına az qalır. Yəni, Bakı ufuq ilə azanı eşitməliyik. Azandan öncə istəyirəm ki, bir neçə dua buyurasınız. Biz Allahdan istəyirik bu gözəl azan ləhzələrində. Cəmi o kəsləri ki, dünyaların dəyişiblər və gediblər. Belə xəs valideynimizi qəriq rəhmət eləsin. İnşallah onları əmir-əl-müminə qonaq eləsin. Amin, ya Rəbbəl aləmin. İlahi, amin. Mən də öz vəzifəmdir ki, ölən ataları, anaları yad edək. Əziz tamaşaçılar, dəyərli dostlarımız, Usta Kəlami Zəncanı belə buyurar. O kəsləri ki, anaların əllərindən veriblər, onların diliyicən ərz edeyim ki, ölüncə sağır mührün, calatmaram, anacan, qəsəm o canə, vəfa daşın atmaram, anacan, hayandasan, çəkəsəm başı mənə vazı şəlün, ki mən o ləhzəni bir ömrə satmaram, anacan, ana qədəmləri altındadır deyillə, behişt, cənnət, Ana qədəmləri altındadır deyillə, behişt, gözəl hədisidir, yaddan çıxatmaram, anacan. Bütün anaları, ataları yad eləyək. Əziz hörmətli tamaşaçılar, bu
gözəl mənəvi ləhzələrdə, anlarda rica edirəm ki, bizi də dua buyurun, əməkdaşlarımızı dua buyurun və xüsusilə xəstələrimizi də dua edəsiz bu gözəl fərəhli anlarda iltiması dua varımızdır. أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمد رسول محمد رسول الله أشهد أن علي ولي الله أشهد أن علي حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على خير العمل حي Ey kerem sahibi! Büyüklük ve bütün güzellikler yalnız sana mahsustur.
Biz öz acizlik ve bacarıksızlığımızı itiraf edir, küsur ve hatalarımız karşısında çaresizik. İlahi, bizi acizliğimize göre cezalandırma. Şefkat ve merhamet nezerinle hatalarımızdan keç ve belaların kemendinden bizi hilas et. Bilirik ki acizik ve birçok hatalara yol veririk. Hataya yol verdiğimiz zaman bela toruna düşürük. Bununla da felaket seli bizi öz girdabında boğacaktır. Ey güzel Allah'ım, bize nicat ver ve bizi öz doğru yoluna hidayet et. Ta ki felaketten selametliğe, hatalardan sevaba, bela torundan əzəmət və cəlal ətəyinə qovuşaq, ey əziz Allahım. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا يحسب أن لن يقدر عليه أحد يقول أهلكت مالا لبدا يحسب أن لم يره أحد ألم نجعل له عينين ولسانا وشفتين وهديناه النجدين ألم نجعل له عينين ولسانا وشفتين وهديناه النجدين فلا اقتحم الغضبة وما أدريك ما الغضبة صدق Bismillahirrahmanirrahim. Əmir Hüseyinlə Bağeriyam. 14 yaşım var. Mən 6 sinlidən Quranı başladım və indi istəyirəm ustadlarımız üzə mərifi eləyəm. Ustadlarım, əvvəl ustadım Ustad Nasiri idi ki, mənə təcvidi və bəqiyə ləhn-ı sotu öyrətdi. Ondan sonra Ustad Əsatid, Ustad Mullazadə, Ustad Nasir Zəyim və indiki ustadım da ki, Ağay Mehrabidir, Əliyə Mehrabidir. Çoxlu müsabıqələrdə şirkət eləmişəm. Axiri müsabıqə ki, şirkət elədim, nəfəri birinci oldum. Bir dənə də müsabıqə var idi ki, televiziyondan pəxş olurdu. Adı da müsabıqə İsra idi. Və onda da nəfəri dovamı keçbərini kəşf elədim. Dərsəb ki, Ustad Abdülbasit. Əuzu billahi minəşşeytanirracim
Bismillahirrahmanirrahim. Bəli, əziz tamaşaçılar, oruc namazınız, taat, ibadatınız qəbul olsun inşallah. Nə gözəl reportajı gördük, Əmirsən Baqiri yeni yetmə dostumuzdan, qardaşımızdan. Gözəl Qur'an qiraətçisidirlər, beynəlxalq deməli inşallah və gözəl də məddahdırlar, yəni əhl-i beyt məddahlığın gözəl formada ifa edirlər. Allah inşallah uzun və izzətli ömr əta etsin özünə və ailəsinə ki, bəlkə də indi isə bizə baxırlar. Çox minnətdaram sizdən. Qonağımız Həzrət Hüccətülislam Vəl-Müslimin Hacı Cəfəridir. Hacı, atıya, anıya hörmət etməkdən söz getdi. Mən bir sual gəldi zehnimə. Mənim, əlhəmdülillah, Allaha çox şükür olsun ki, anam məsəl cərzidir. Anam bu dünyada yaşayır, nəfəs çəkir. Mənim fürsətim var ki, anama hörmət edəm. Yaxud atam bu dünyadır. Atama fürsətim var. Yaxşı günlərdə, yaxşı anlarda hörmət etməliyəm atama, anama. Bu sual zehnimə gəldi. Bir şəxsin indi tamaşaçılarımızdan bəlkə də var. Təəssüflə atasın, yaxud anasın əllərindən veriblər və dünyaların dəyişib ataları, anaları. Onlar neynəməlidir? Bəli, ərz olsun xidməti mübarək. Burada baxırıq ki, o ayatda və hədislərdə əslən belə bir məsələ gəlməyib ki, indi bu atana dünyasını dəyişib ya dəyişməyib. Buyurub, bir rol valideyn mutləq gətiribdir. Mütləq mənadadır. Yəni, bəli, qeyd vurmayıb ki, diri vəxtində. Ona qatı buyururlar ki, həyyən və məyyətən, yəni bu ata-ana diri olalar, dünyada yaşayalar, buna gəyəsən, yaxçılıq edəyəsən, ehsan edəyəsən, ya dünyasını dəyişibdir və bu dünyadan gedibdir. Gənə də ona yaxçılıq eləmək. Və bir ayrı hədisdə buyurur ki, o kəsi ki, ata-anayı ki, dünyasını dəyişib, hələ bu dünyadan üzülüb, ona bir nəfər xidmət eləyə və yaxçılıq eləyə, yəni bir onun haqqında ola, buyurub, bu seyyidul əbrardır. Yəni, bu şəxs o yaxçı eləyənlərin ağasıdır. Yəni, bu əndazə bir hürmət qayıl olubdur. Acı, mən bunu demək istəyirdim ki, o xidmət eləməyin formasını istədim, soruşam ki, atası, anası bu dünyada nəfəs çəkmir, yaşamır. O formasını bizə buyurur. Aha, nə cür buna əlanca deyilər? Bəli, mən bəs icazə buyursaz ondan qabaq bir adab xidmət kərdən, yəni bir xidmət eləməyə ki, Qur'an buyurur ki, bir adabı var. Bəli, adabı.
bu dünyada açılar ne xidmət eləməliyik? Sonra mən onu ki siz buyurdunuz, sualınızı soruşdu, onu da ərz edeyim ki, buyurun, bu dünyadan dəyişəndən sonra nə eləməliyik? Buyurur ki, bir rol valideyni vacibun. Atanı yaxşılıq eləmək vacibdir. İnkanə müşrikəyn. Əgər onlar müşrikdir olarlar. Yəni bu həddə bizə qabağa gedir. Ona xatir bizim vəzifəmizi ağırladır. Qur'an bir yol gəlib, o qəd mühimmidir. Dənə-dənə bunların o laf narından biyon bizə örgədir ki, siz atanazına nə cür siz danışın. Biri budur ki, mən yəni yaddaş diləmişəm, ərz edeyim xidmətsə. Buyurur ki, bəli, bəd az bu ki, tohiddən sonra və bil valideyni ihsana, İsra surəsində 23-cü ayət. Buyurur ki, emma yəbluğənə indəkəl kibər, əhəduhuma əv kilahuma, fələ təqulləhuma uffin. Deyir, bunlar sizin yanınızda qalırlar. Qocalıblar. Hop, sinirləri geçibdir, sənin yanında qalırlar. Deyir, onda bunlarla danışanda, fələ təqulləhuma uffin. Bunlara hətta bir dənə kələməyi uffu da demə. Uffu bu mənayadır ki, bir söz deyəsən ki, bunların rızayəti olmaya, bunları narahan deliyə. Bunların acığı gələ. Ürəyi ağrıya. Ağrıya. Ehtimalı var bu of. Bir dənə kələm ola, ağızdan çıxa. Ehtimalı var bir mən... əməl ola. Əməl ola. Üzümü turşadam. Məsələn, bunlar da narahan ola. Deyə filan işi gör. Mən məsələn deyəm, ya üzümü turşadam. Qaşqabaq töşəsən. Qaşqabaq töşəm. Buyurur ki, fələ təqulləhuma uffin. Bunlara hətta kələmi uffu da demə. Allah çox hürmət qayıl olub da atanaya. Hətta rivayətdə var ki, Hz. Musa ilə Harun gedirdilər Fironun yanına ki, bunu əmr və məruf nəhiyyəz münkər eləsinlər. Özünüz bilirsiniz və əziz tamaşaçılar da bilirlər ki, Firon bir kəs idi ki, deyidi, ənə rəbbukumu lələ. Mən sizinə böyük Allahzam. Allah buyurdu ki, Musa, getdin onun yanına, orada ləyin danış. Ləyin yəni yumuşaq danışçıla Fironla. Litafətlə danış. Litafətlə danış, yumuşaq danışçıla biləsinlə. Hz. Musa soruşdu ki, bu müstəkbirdir, bu belə bir adamdır ki, özün Allah bilir, necə yanımla? Buyurdu ki, Musa, o 15 il sənə zəhmətini çəkib. Sənə dədəlik haqqı var sənin boynunda. Çünki Hz. Musanı o böyütmüşdü ta 15 ilə kimi. Buyurdu, orada da bununla nə mənədirsən, gərək uca danışmayasan, səsini qaldırmayasan. Çünki o sənin dədə haqqı var boynunda, sənə zəhmətini çəkib. Xob, orada buyurdu ki, fəla təqulləhuma uffin. Bəs birinci bu oldu ki, danışanda bir söz, bir hərəkəti, bir əməli ənzam verməyək ki, bunlar narahat olsunlar bizdən. Bəli, ondan sonra buyurur ki, vəla tənhərhuma, onları özünüzdən qovmayın. Buyurur, vəla tənhər. Tənhər nəhrədən gəlir. Nəhr o, cada deyirlər ki, ərxə deyirlər ki, suyu özündən tez rədd edilir. Tez qovur da. Axardır. Bəli, axar, su ki, tökülü, foru oradan gedir. Buyurur, ata-anaya nəhr olmayın. Onları özünüzdən qovmayın. Onları özünüzdən qovmayın. Bəlkə onlara xidmət eləyin. Üçüncüsü də budur ki, buyurur ki, qul ləhuma qavlan kərima. Olanın danışanda kərimanə danışın. O ki, bizə müfəssirlər bu kərimanə burada təfsir ediblər. Buyururlar, kərimanə danışmağın üç dənə şərti var. Biri budur ki, səncidə. Yəni adam bunu ağzında məzzə-məzzə eləyə. Deyərlər ki, ağır yüngül eləyə. Yüngül eləyə, bəli. Görəm, nə danışacaq? Çünki onlar bu halda deyirlər, sən hər nəcrullarla danışasan. Bir zaman olan borobiyası var idi, geç-gəl var idi, qudrətləri var idi, hükumətləri var idi. İndi qocalıbdır, qudrət hərzə dalırdı bəldən. Ona görə bunların hər nəcr danışma olmaz. Gərək, xolasə səncidi ola ki, ağır yüngül eləyəsən, sözüyün ondan sonra danışasan. Bəd buyurur ki, kərimanəm bir mənasıda budur ki, lətif danışasan, amma litafətlə danışasan. İstəyirsən bir sözü, amma elə gözəlliqlə deyəsən ki, onun ürəyinə dəyməyə, inciməsin. Bir də ki, buyururlar ki, muhtərəmanə ola da, ehtiramla, tamam ehtiramla danışasın. Bu da üçüncüdür. Mən burada bizzat yadıma düşdüm, onu da ərz edeyim. Şeyx Abbas Qummidən sahibi Məfatihul Cənan kitabın ki, yazıb və 80 dənə ayrı kitablar yazıbdır. Orada bir gözəl dastan nəql edib bunun ağazadəsi, oğlu Şeyx Abbas Qummidən. Deyir ki, Şeyx Abbas Qummidən kitabı var, Mənazilul Axirə, Axirətin mənzilləri üçün çox oxumalı bir kitab, balaca bir kitabdır. Bunu yazmışdı,
Bir tane şeyh var idi, Haram Hazreti Masum'da orada namaz kılırdı. Da kocalmıştı, 90 yaşı zadı var idi, hafızası yok idi ki bunları hifzilesin. Gördü ki bu şeyhin kitabı geldi, düştü onun eline, gördü geçek kitabdı. Getirirdi orada menberde bu cür okurdu, merduma onu deyirdi. Şeyh Abbas'ı Qumri'nin de atası bunun əlaqa mənimdilerinden, həmişe onun mənbərinə gedərdi. Çok hoşu geldi bu kitabdan ve onun sözlerinden. Bir gün geldi, gördü Şeyh Abbas'ı Qumri elə yazır. Dedi Şeyh Abbas, sen ne vaxta kimi yazacaksın? Sen de bir basavad ol, savaddar ol. Eyni o Şeyh Abdurrazzaq kimin nəminədi, Haram Hazreti Masumada, o kitabı eləyə biləsən, oxuyasan. Dərhal ki, o kitab kiminkiydi, elə Şeyh Abbas'ı Qumri yazmışdı o kitabı. Ama orada hiç vaxt demedi ki, ata o kitabı mən yazmışam, mənim kitabımı oxur. Dedi, ihtimal var, mən danışsam, belə desəm, bunu rəyinə deyə. Ona xadır bir belə bəli rayet elədi. Başın saldaşı dedi, ata mənə duvelə. Bacısı gəldi ondan sonra dedi ki, Şeyh Abbas, niyə demədin mən yazmışam? Dedi, mən onu desəydim, o narahandılardı. Ki, məsələn, bilmirdi, çün bilmirdi, narahandılardı. Pəs üçüncü də bu oldu ki, danışandılarla, bozorqvarana danışın. Ehtiramla danışın. Azar izin verirsiniz bir reportajı birlikte görək. Az tamaşaçılar, bir reportaj xeyriyyəçilik kampaniyasına bağlı görək birlikte. Yenə Hacanın şirin söhbətlərini eşidəcək. Buyurun. Bismillahirrahmanirrahim. Be mədəd əhl-i beyt biz burada gündə 700 porsiya qəza bişiririk və mərdum niyazmənd məntəqəyə təhvil veririk. İnşallah Allahın şöməhliyi ilə və Həzrət Zəhranın mədədi ilə hər çi səritər bu bimari bu keşvərimizdən rəf oluna və məcidlər cənə açılına, heyyətlər başlana və eləyə biləx bundan çox nöşərli eləyə əhl-i beyt əleyhissəlamın xidmətinə. Hazreti Zehra sallallahu aleyha inşallah bu mərisiliyi tezlikdə qutulsun və bu işlərimiz də qəbul olsun. Ey səsalə bulbul şeyda salam olsun sənə şənidə Zeynep kimin kubra selam olsun sana Ey Rugayya خستسین پیرش گن چه یاشندا عاشق برجستسین از گلوب چوخ ağlamaqدا سر فلان زیبا سسین سن قطرا دریام سلام olsun سنا مدد حضرت زهرا سلام الله علیها و طبق فرمایشات مقام معظم رهبری مبنی بر اینکه بو جیرو داریده و بو بیماریده مریضلره و او گرفتاررارا و نیازمندلره گره یتشه با کمک دوستان و نوکران دربار آستان ابا عبدالله علیه السلام bir kar cihadini başlamışıq ki, hər gecə təqribən nəzdik 700 dənə qəzanı təbx eləyirik və beyni niyazməndan təxş eləyirik. Əlbəttə, ayrı işlər də var, əz cümlə
ارزنیم خدمت روزا که پخش بسته های معیشتی ارزاق بین نیازمندان، پخش مواد ضد عفونی کننده و نزدیک به هر گیده 2000 دنه یا 3000 دنه ماسک اشاقلار تولید ایلله و پخش olunur. الله وان اند ویرم امام زمانه جل الله تعالی فرجه شریفین احترامینا بو چمهلیهلری بو işlemehlihleri ve bu cihadi kömehlileri bizim bizden kabul etsin ve inşallah zahire-i kabr-i kıyametimiz olsun. Değerli aziz tamaşaçılar, ilahi süre verilişi devam edir. Hacı son sözlerinizi işleyecek inşallah. Dördüncüsü de buydu ki وَخْفِزْ لَهُمَا جَنَاهَ الزُّلِّ مِنَ الرَّحْمَةِ Atana izah beşimcisi de bu da dördüncüsü. Bu da ki tevazu şuarlık kanatlarızı. Olan mukabilinde tevazu eliyasız. Bu lafzından getirir ki kanatlarızı açın onların ayaklarının altına. Yani onların kabağında siz təkəbbür eləməyin. Onlar sizə ata-anadırlar, bəli. Necə güzel. Beşimcisi də budur ki, buyurur ki, qul rəbbir həmhuma kəma rəbbəyani səğirə. Onlara həmişə dua eləyin. Duaz da bu olsun ki, Allah onlara rəhmət elə. Necə ki, onlar mən uşağıdım, mənə xulası rəhmət ediblər, məni böyüdüblər. İstir burada insanı öz uşaqlığına qeytərə. Ki yadına sala bu atanı gəh, mən niyə xidmət edəyəm? Bəran ki, bu sənin uşaqlıqda nə inibdir, böyüdübdir və sənin zəhmətin çəkibdir. İndi də sən gələk bunun zəhmətini çəkəsən. Bu, o Qurandakı ayə və adab xidmət idi ki, atana üçün. Amma o soruşduz ki, öləndən sonra və dünyasını dəyişəndən sonra bir nəfər istəyir atanasına xidmət edə, nə formada, nə şəkildə edə bilər. Mən neçə dən əsrin onların ərz edəyim. Biri budur ki, eləyə bilər onun oruç namazı olsa ki, qəzaya gedib, onları qəza eləsin. Ya özü qılsın, hala böyük oğula ki, vacibdir. Özü qılsın, ya pul versin ayrısına, qıldırsın. Biləxərə onların o namazları, oruçların üçün məsuliyyət qəbul eləsin. Ya əgər yoxdur, müstəhəbbi namazlar qılsın. Bəzi əməlləri onların adına əncam versin. Bir nəfər atasını görmüşdü yuxuda, demişdi ki, ağa, hər iş görürsünüz bizim adımıza. Hətta o, məsələn, heyvanı ki, evdə saxlısınız, ona siz bir yemək yatasınız onun qabağına, denən dədəmin ehsanında, nənəmin ehsanında bu işi görürəm. Yəni, hər əməl iki insan əncam verir. Niyabətən demək. Bəli, onların. Bir də ki, onların qəbrinin ziyarətinə gedə. Gedə onları tez-tez ziyarət eləyə qəbrədə, qəbristanda. Hədis varımızda, Peyğəmbər buyuruyor, zuru əmvatəkum, ya məvtəkum, xob, yəfrəhunə bi ziyarətikum. Siz gedin onların ziyarətini, onlar siz gedin onların ziyarətini, onlar xoşal olurlar. Siz ki, Fatihə oxusunuz, onlar istifadə edirlər və orada xoşal olurlar. Biri də budur. Beşimcisi də budur ki, əgər bir nəfərin imkanı var, imkanı var, mali imkanı var, onların əgər borcu var, bir ayrı adamla, məşmulu zimmədir, birinin haqqın zayi eləyibdir, ya boşluq elə, gedib dində yox idi. Sənin kindi imkanın var, onların neyəsən, onların boşlarını da pərdaxt edəsən. Biri də budur ki, buyurublar ki, onların dostların siz neyəsiz, kirami tutasız. İndiyə kimi necə o evə gəlirdi, gedirdi, atanın dostu idi. Yenə də onlardan sonra ehtiram edəsiz. Çox mühtərəm, minnətdaram, əziz tamaşaçılar. Ki bu gün də baxışlarınızı bizim verilişimizə bəxş etdiniz. Allahümə inni əsəlükəl əman, yəmə la yənfəu malun və la bənun illa mən ətəllah və qəlbin səlim. Ya əlimə qədər.